Hello everyone, herkəsə salamlar. İkinci sinif Happy Campers dərsliyinin 5-ci dərsini keçirik. Unit 1, Lesson 4, 1-ci bölmə, 4-cü dərs. Word work, söz işi. Burada bizə daha 2 hərf verilib. Birinci hərfimiz M hərfidir, M kimi tələffüz olunur. Məsələn, mom, ana deməkdir. İkinci hərfimiz isə A hərfidir. Və A hərfi 3 cür tələffüz olunur. Lakin ikinci sinif olduğunu nəzərə alaraq, burada yalnız bir cür oxunuşu verilib, o da ə kimi oxunur. Məsələn, dad. Dad, ata deməkdir. Qalan iki oxunuşunu isə biz gələcəkdə keçəcəyik. Birinci tapşırığa baxırıq. Listen and chant. Dinləyin və oxuyun. Gəlin, dinləyək. Track 10. Word work. Add. Mad. Add. Mad. Əgər biz that sözündəki birinci dini götürüb yerinə M qoysaq, yeni bir söz əmələ gələr. Mad, əsəbi, hirsli olmağa deyilir. İkinci tapşırığa baxırıq. Look at the words. Sözlərə baxın. Say the words with the M and A sounds. Sözləri M və A səsləri ilə deyin. Birinci sözümüz munch. Munch səsli yeməyə deyilir. Yəni, marçıldatmağa deyilir. İkinci sözümüz mom. Mom. Biz burada A səsini işidirik. Üçüncü sözümüz dad. Dad. Biz burada A səsini işidirik. Keçək növbəti səhifəmizə. Üçüncü tapşırığa baxırıq. Guess the words. Sözləri tapın. Then say, sonra deyin. Birinciyə baxırıq, görürük qız əsəbidir. Demək, biz burada hansı hərfi qoyacaq? Əlbəttə ki, A hərfini qoyacaq. Olacaq, mad, əsəbi deməkdir. İkinci, burada hansı hərf olacaq? Atadırsa, burada A hərfi olacaq. Olacaq, dad. Üçüncü, burada oğlanın xoşbəxt olduğunu görürük. Happy sözündə biz bilirik ki, buraxılmış hərif yenə də A hərfidir. Olacaq happy. Dördüncü tapşırığa baxırıq. Say it. Bunu deyin. Gəlin ilk öncə dinləyək, görək necə deyilir. Sonra biz tələffüz edək. Track 11. My mom and dad are happy. İndi isə biz tələffüz edək. My mom and dad are happy. Mənim, anam və atam xoşbəxtdirlər. Bir daha deyirik. My mom and dad are happy. Yaxşı olar ki, uşaqlar belə-belə cümlələr qura bilsinlər. Bugünlük dərsimizdə bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Goodbye.